Salam əzizlərim, bugün sizinlə badımcan ikrası hazırlayacağıq. Bunun üçün bizə aşağıdakı ərzaqlar lazımdır. Badımcan, pomidor, biber, soğan, yağ və zövqə uyğun duz lazım olacaq. Onu da deyim ki, ərzaqların miqdarlarını videonun açıqlamaları qismində qeyd edəcəm. Gəlin başlayaq. Bəli əzizlərim, gördüyünüz kimi artıq biz bütün ərzaqlarımızı maşından çəkmək üçün hazır hala gətirmişik. Pomidorlarımızı da soyub 4 bölmüşük. Badımcanlarımızı da doğramışıq. Və artıq biz sıra ilə ərzaqlarımızı ət maşından keçirəcəyik. Onu da deyim ki, biz ilk olaraq badımcanı... Bəli, əzizlərim, gördüyünüz kimi ilk olaraq biz badımcanı ət maşından keçirdik və duzlayıb, acı suyunun çıxmasına görə kənara qoyuruq. İndi isə soğanımızı ət maşından keçirəcəyik. Bəli, əzizlərim, gördüyünüz kimi artıq biz bütün ərzaqlarımızı ət maşından keçirdik. Soğan da badımcanımızın suyunu tamamən sıxdıq. Və artıq biz ikramızı bişirməyə keçə bilərik. Bəli, əzizlərim, gördüyünüz kimi artıq biz soğanımızı ilk öncə yağsız, hardasa 2-3 dəqiqə qovururuq. Hardasa 2-3 dəqiqə qovurduqdan sonra biz duru yağımızı əlavə edirik. Bu zövqə uyğundur. Yəni, çox yağlı sevirsinizsə çox yağlı, az yağlı sevirsinizsə az yağlı edə bilərsiniz soğançanızı. Və soğançamızı yaxşıca qovururuq. Ta ki, soğançamızın rəngi dəyişənə qədər. Gördüyünüz kimi, biz soğanlarımızı qovurduq tamamən və ilk olaraq qırmızı biberimizi maşından keçirərək ikramıza əlavə edirik və onu hər yerinə gələcək şəkildə qarışdırıraq yaxşıca və soğançamızın suyu çəkilib tamamən yağa düşənə qədər biz soğan və biber qarışımını yaxşıca qovururuq. Soğançamızın suyu çəkilib yağa düşdükdən sonra artıq biz sıxdığımız badımcanları əlavə edirik. Və badımcanlarımızı əlavə etdikdən sonra hər tərəfinə gələcək şəkildə yaxşıca qarışdırırıq. Hardasa bir 10 dəqiqədə bu şəkildə qovulduqdan sonra pomidorumuzu əlavə edəcəyik. Badımcanımızı da bir müddət qovurduqdan sonra çəkdiyimiz pomidorumuzu əlavə edirik. Və hər tərəfinə gələcək şəkildə yaxşıca qarışdırırıq. Onu da deyim ki, siz mənim göstərdiyim daha doğrusu götürdüyüm tərəvəzlər miqdarında tərəvəzləri götürməyə də bilərsiniz. Əgər siz biberin dadını daha çox sevirsinizsə ikrada, biberini daha çox edə bilərsiniz. Və yaxud pomidorunu daha çox sevirsinizsə, pomidorunu nisbətən daha çox götürə bilərsiniz. Və biz ikramımızı qoyuruq qaynamağa. Onu da deyim ki, vam ateşdə, yəni çox qısa bir ateşdə bizim ikramımız hazır olacaq, qaynayacaq. Daha sonra biz hardasa 2 saat yarım, 3 saat civarında ikramımızı hazırladıqdan sonra, daha doğrusu qaynatdıqdan sonra duzunu vuraraq bankalara yığacaq, yəni hazır olacaq aşağı.
Və artıq biz ekranımıza qoyuruq qaynamağa. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim ekranımız qaynayır və biz qısa ateşdə pişirməyimizə baxmayaraq haradasa 3-5 dəqiqə aralığından bir ekranımızı hər tərəfinə gələcək şəkildə yaxşıca qarışdırırıq. Çünki qısa ateşdə olsa da ekranı dibi tuta bilir. Bu da sizə xoşa gəlməz görüntü və dad əldə etməyinizə səbəb ola bilər. Bəli, əzizlərim, gördüyünüz kimi artıq mənim badımcan ekranlarım hazırdır. Hamınıza nuş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.